Herkese salamlar. Bu video 14 fevralda çəkilmişdir. Hansı ki bu gün mamamın ad günüdür. Mən mamama ad günü hədiyyəsi olaraq qızıl almağa qərar verdim. Hər zaman qızıl aldığımız yerə gəldim, bir neçə üzük bəyəndim. Ancaq ən çox bəyəndiyim üzük sondakı oldu ki, onu mamama almağa qərar verdim. Ondan sonra isə getdik Badaşqan bağına, mamama orada ad günü keçirdik. Bura çox qəşəng yer idi ki, yayda gəlmək daha münasib idi. Hər tərəf yaşıllıq olur. Əslində bura ilk dəfə idi gəlirdim, amma atmosfer olaraq, məkan olaraq çox gözəl idi. Burada cürbəcür heyvanlar var idi, ətrafda ağaclar, güllər və sərin bulaqlar var idi. Biz burada çox gözəl vaxt keçirdik. Buranın balaca ailəvi kupeləri var, hətta burada nişan mərasimlərdə insanlar edir. Biz öz kupemizə yollanandan sonra burada yeməklər yedik. Yeməklər çox dadlı idi, həm də qiymətlər çox münasib idi. Sonra mamama tortu kəsdik, mamamla bərabər tortu kəsdik və tortu yedik. Təxmini 1 saat burada vaxt keçirəndən sonra evə yollandıq. Çox gözəl bir gün idi. Bəyənib abunə olmağı unutmayın. Hələlik.